Salam değerli Xural TV izleyicileri, Xural Xəbərdə bu saat olan xəbərləri diqqətinizə çatdırırıq. Bugün Ədliyyə Nazirliyinin Baş Tibb İdarəsinin əməkdaşları Bəxtiyar Hacıyevlə görüşə gedib. Vaxta Müdafiə Xətti İnsan Hüquqları Müdafiə Təşkilatının həmtəsisçisi Rüfət Səfərov öz Facebook səhifəsində yazıb. O bildirib ki, dekabrın 27-si ictimai fəal Bəxtiyar Hacıyevin aclıq aksiyasının 13-cü günüdür. Artıq onun sağlamlığında kritik anlar yaşanmaq üzrədir. Bu barədə Bəxtiyar Hacıyevin vəkili Fəxrəddin Mehdiyev bildirib. Bəxtiyar Hacıyev vəkillə görüşdə qeyd edib ki, ötən gecə saat 3-də sağ qolunda keyləşmə əlamətləri müşahidə olunub, qanda şəkərin miqdarı koma vəziyyətinə düşmə həddinə kimi azalıb. Qan təzyiqi də kəskin aşağı düşüb. Vəkil Ədliyyə Nazirliyinin Tibb Baş İdarəsindən Bəxtiyar Hacıyevlə görüşə gəldikləri barədə də bildirib. Günün ikinci yarısında Bəxtiyar Hacıyevin digər vəkillərindən biri onunla görüşəcək, yəqin bu barədə ətraflı məlumat veriləcək. Bəxtiyar Hacıyev Tofiq Yaqublunun ona görə təşkil olunmuş aksiyada inzibati həbs olunmasına da təəssüfləndiyini bildirərək, cəmiyyəti Yaqublunu müdafiə etməyə çağırış edib. Qeyd edək ki, bu il dekabrın 9-da Xətai Rəvi Məhkəməsində hakim Fuad Axundovun sədrliyi ilə keçirilən prosesdə ictimai fəal Bəxtiyar Hacıyev barəsində 1 ay 20 gün həbs qəti imkan tədbiri seçilib. Vəkil Aqil Layıq jurnalistlərə bildirib ki, Bəxtiyar Hacıyevin həbs olunması üçün heç bir prosesual əsas olmayıb. İstintaq tərəfi vəsatətlə təqdimatı müdafiə elədi. Biz ortaya əks arqumentlər qoyduq. Bəxtiyar Hacıyevin haqqında həbs seçilməsi üçün heç bir prosesual əsas olmadığı halda hakim ən son variant olaraq həbs qəti imkan tədbiri seçdi. Halbuki bu belə olmalı deyildi. Vəkillərin Xətai Rəvi Məhkəməsinin qərarına verdiyi apellyasiya şikayəti təmin olunmadığı gündən ictimai fəal Bəxtiyar Hacıyev aclıq aksiyasına başlayıb, sağlamlığında ciddi fəsadların yaranmasına baxmayaraq, o aclığı bugün də davam etdirir.